nəticədə ekspertlər kimi işləyir. Dövlət İmtihan Mərkəzinin fəaliyyəti imtihanlara dövlət və ictimai nəzarətin vəhdəti mövzusunda konfrans keçirildi. Söz gedən tədbirin keçirilməsində məqsəd 2019-cu ildə baş tutacaq qəbul və buraxılış imtihanlarının modelləri haqqında məlumat verməkdir. Müraciət edirəm bu il imtihana hazırlaşan abituriyentlərə və onların valideynlərinə və müəllimlərə yeni növ imtihanlarla əlaqədar məlumatları xahiş edirəm bizim rəsmi mətbu orqanımızdan, abituriyent jurnalından və bizim rəsmi rəsmi saytımızdan, bizim Facebook saytımızdan əldə edin. 11-ci sinifin və 9-cu sinifin buraxılış imtihanlarına aid olan xüsusi abituriyent jurnalının demək nömrələri dərc olunubdur və siz onları əldə edə bilərsiniz. Qeyd edək ki, Dövlət İmtihan Mərkəzinin fəaliyyəti imtihanlara dövlət və ictimai nəzarətin vəhdəti mövzusunda konfrans bundan əvvəl Gəncə, Şəki, Lənkəran və Naxçıvan şəhərlərində keçirilib.